uşaqlardan başlayaraq, sadəcə olaraq uşaqlarda bütün süd dişləri dəyişilməlidir və ya dəyişilmə müddətində olaraq o müddətdən başlayaraq və 40-50 yaşına qədər, yəni problem deyil, yuxarı yaş həddi nə qədər olacaq, bütün insanlarda dişlər düzəlməyə, yəni mümkündür, düzələsi kimidir. Və bizdə pasientlər var, 30 yaşdan yuxarı müraciət edirlər və onların da dişləri həm keramik breketlərlə, həm metalik breketlərlə düzəlir və heç bir problem olmur. Gələcəkdə də dişləri sıralı olaraq düz olur, funksional olaraq da dişləmdə düzgün oturur.